Hayat bazen garip, bazen sevimli, bazense çok amansız olur. Ancak nice olmasına nasıl olmayarak, yaşamak ve yaratmak hevesini istedadlı insanlardan esirgemir. Buna göre de her sahede uğur kazanmak mümkündür. Yeter ki ali məqsədin, işinle bağlı saf düşüncelerin, qədərsiz sevgin ve en başlıcası istedadın olsun. Nisa xanım Rəhimova bu keyfiyyətləri özündə birləşdirərək milli rəqslərimizdə öz yolunu, öz dəsti xəttini təqdim edən sənətkarlardandır. O artıq 45 ilə yaxındır ki, peşəkar səhnədə rəqs sənətimizin bənzərsiz nümunələrini tamaşaçılara təqdim edir. Mən Rəhimova Nisa xanım Cəfər qızı 1951-ci ildə anadan olmuşam Bakıda. Uşaq illərim İçəyir şəhərdə keçib. Orada yaşayırdıq. Bizlə üzbəüz dalanda bizim gözəl bir balerinamız yaşayırdı, Çimnaz Babayeva. O vaxtlar o xoreografiyada oxuyurdu. Mən də ona baxanda həmişə arzulayırdım ki, böyüyəndə mən də belə olacağım. Yəni Çimnaz kimi gəzəcəyim. Balerinalar bilirsiniz də, birinci pozisiyayla gəzirlər. Uşaq vaxtından həmişə barmaqda gəzirdim. Bütün mənim ayaqqabılarım qabağı ucu sürtülmüşdü. Adam özü də belə həvəskərdir. Bizim nəslimizdə musiqini çox duyurlar. Çox qəşəng hamı oynayır. Qardaşım, böyük qardaşım da, atam da rəhmətlik çox gözəl oynayırdı. Amma sənətlə yəni bağlı deyildilər. Birinci sinifə mən məktəbə gedəndə 134 nömrəli məktəbə. Məktəbdə xoreografiya studiyası var idi. Nina Trofimovna müəllimə idi orada. Gözəl bir müəllimə idi. Mən də başladım orada oynamaq. Bütün məktəbdə hansı tədbirlər keçirdi, orada ifa eləyirdik. Elə iki sinif orada oxudum. Uşaqlıqdan böyük sevgi ilə tamaşa etdiyi rəqsləri İllər sonra özünün böyük səhnələrdə ifa edəcəyini arzulayan bu gözəl xanım, arzu və istəklərinin nə vaxtsa gerçəkləşəcəyindən xəbərsiz idi. İşinin peşəkarı olmağı qarşısına məqsəd qoyan Nisa xanım, hansı sahədə çalışmasından asılı olmayaraq, təqdim etdiyi sənətin alqışlarla qarşılanacağını bilirdi. Buna görə 10 yaşlı balaca qızcığazın yetərincə istedadı vardı. Yaşının az olmasına baxmayaraq, böyük arzuları Nisa xanımı xoreografiya məktəbini bitirdikdən sonra Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblına gətirir. Arzularının arxasınca getməyi həyatının əsas anlamı hesab edən bu gözəl xanım rəqqasə kimi öz sözünü deməyi bacarır. Dördüncü sinifə köçəndə atam gördü ki, belə elə oynaya-oynaya gəzirəm. Tutdu məni əlimlə, apardı xoreografiya məktəbinə. İlk qəbul eləyiblər məni. 8 il xoreografiya məktəbində klasik şöbəsində oxumuşam. Gözəl müəllimlərim var idi. Birinci müəllim Mariya İvanovna Çernikova, ondan sonra Roza Aliyevna Aliyeva, çox gözəl müəllimə. 5-ci sinifə köçəndə bizim sinifi götürdü. Bizim gözəl balerina, xalq, SSR-in xalq artisti Leyla Vekilova. Onun sinifi mən bitirmişəm. Xoreografiya məktəbini bitirəndə opera teatrda vakant yer olmayıb. Ona görə hamıya bir yerə göndəriş veriblər. Mən də gəlmişəm filarmoniya, mahnı və rəqs ansamblə.
O vaxt orada elə həm mənim müəllim Zülfüqarova Xumar xanım rəhbər idi. Rəqs ansamblinin rəhbəri idi. Orada başladım işləmək. Arada 2 il çıxdım ansambldan Mahni teatra, Rəşid Beybutun yanına. O mənim üçün çox böyük məktəb idi. Çünki elə usta ilə işləmək çox böyük məktəb idi. Sonra qayıtdım yenə ansamblə. Düz 92-ci iləcə ansamblda işlədim. ...1969-cu ildə xoreografiya məktəbindən gözəl bir xanım gəldi və bizim diqqətimizi özünə cəlb elədi. Demək olar ki, Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblinin bir neçə proqramı var idi ki, onu əzbərləmək, o rəqsləri ifa eləmək və salislik dərəcəsinə çatmaq üçün o, əgər bu istedadlı rəqqasə qısa bir müddət ərzində biz hamımız düzü deyim təəccüb etdik ki, Nisə xanım rəqsə gələn zaman həm bizim proqramımızı, demək olar 1-2 ay, 3 ay ərzində həm solo rəqsləri, həm duet rəqsləri inanın ki, o əzbərləyə bildi. O hər rəqqasənin hünəri deyil. Çünki o hazır məktəb görmüş, xoreografiya məktəbində gözəl müəllimlərdən təlim almış bir tələbədir. Ansambldə işləyən illərin ərzində repertuarda nə qədər rəqs var idi, solo yerləri. Hamısını ifa eləmişəm. Bulaq başında, Süid Azərbaycan, Ağ çiçək, Lalələr, Ceyran, Nazələmə. Nazələmə 20 il ifa eləmişəm. Cürbəcür partnyorlarla, Kamil Dadaşovla başlamış, Əlikrəm Aslanov, Xanlar Başırov. Bir də axırıncı 12 ili elə öz həyat yoldaşımla, Əvəz Qasımovla ifa eləyirdik bu rəqsi. Bir də bizim baletmeisterimiz Əli Baba Abdullayev mənim üstümdə qaval rəqsi qurub, sol rəqsi, Sultan Hacıbəyevin musiqisi. Çox gözəl rəqsidir. 92-ci ildə əmək pensiyaya çıxmışam. Xoreografiya məktəbində 5 il müəllim işləmişəm. Elə öz müəllimin yanında, Leyla xanımın yanında. Ondan sonra məni İncəsənət Gimnaziya Ramiz Zeynullayev dəvət eləyib. Orada təzə xoreografiya şöbəsi açılırdı. Ora dəvət eləyiblər. Düz 15 il orada işlədim. İndi bu tərəfə baxdım, çöndə yerdir. Rəqqasəlik böyük zəhmət, diqqət, vaxt, fədakarlıq tələb edən bir sənətdir. Bu sahədə peşəkar olmaq üçün rəqs sənin həyat yoluna çevrilməlidir. Bizimlə söhbətində bu fikirləri tez-tez vurğulayan Nisə xanım, qürurlu, eyni zamanda məsuliyyət dolu bir işlə məşğul olduğunu da söylədi. O, həyatını rəqsə bağlamış, ifa etdiyi rəqslərin ona bəxş etdiyi səadətlə yaşayan bir sənətkardır. Lirik rəqslərin mahir ifaçısı olan bu xanım, təqdim etdiyi əsərlərdə incəliyi, rəngarəngliyi, gözəlliyi göstərir. Nisə xanım
səhnədə sözün demiş rəqqasələrdən biridir. Nisə xanım Azərbaycan Dövlət Mahnı Ensemblinə 1969-cu ildə gəlir. Gəldiyi gündən də fəaliyyətə başlayıb və az bir müddətdə kollektivə yoğuşub və onun nəticəsi idi ki, cəmi 3-4 ildə işləyirdi. Respublikanın xalq artisti mərhum Əlbaba Abdullayev ona sola qaval rəqsi qurub. Bu, hər adama qisbət olmur. Əlbaba müəllim də hər adam üçün rəqs qurmur. Demək olar ki, Nisə xanımla mən şəxsən çox ölkələrdə, həm xarici ölkələrdə, həm keçmiş SSRİ respublikalarında, həm Azərbaycanın kolxozlarda o vaxtı, savxozlarda, o vaxt ki, bütün Azərbaycan, Bakının hər bir sahəsində, lap çoban konsertlərinə qədər bir yerdə qastrol səfərlərində olurduq və o qızın necə bu sənətin eşqi ilə yaşamasını biz görmüşük. Nisə xanımla mənim tanışdığım mənim üçün çox əziz bir xatirədir. Bir neçə il bundan əvvəl bizim gənc xoreoqraf rəqqası Şəhriyar Cəfərovla bizim bir səfərimiz var idi Ərəb əmirliklərinə və biz orada naz eləmə rəqsini ifa etməli idik. Mən əsasən hind rəqsləri ifa edirəm, amma milli rəqslərimizi də öyrənirəm və təkmilləşdirirəm. O vaxtlar mən naz eləmə rəqsini öyrənmişdim, təzə öyrənmişdim. Şəhriyar müəllimlə biz ifa elədik məşq vaxtı. O baxdı rəqsə, mənim ifama baxdı və dedi ki, mən çox istəyirəm ki, biraz daha sən bunu, bu rəqsi təkmilləşdirəsən, daha da yaxşı olsun. Dedi, gəl mən Nisə xanımdan xahiş eləyim. O vaxtlar Nisə xanımla Şəhriyar müəllim İncəsənət Gimnaziyasında bir yerdə çalışırdılar. Dedi, mən xahiş eləyim Nisə xanımdan, o sənə bu rəqsi göstərsin, xırdalıqlarını sən izah eləsin, sən daha yaxşı ifa eləyəsən. Çünki biz başqa bir ölkədə ölkəmizi təmsil eləyəcəkdik. Şəhriyar müəllim bu sözü deyəndə mən həm sevindim, həm də sözünüzü çox həyəcanlandım. Əlim ayağım əsməyə başladı ki, Nisə xanım naz eləmə rəqsini yadda qalan 2-3 ifaçılarından biridir ki, hamı onun ifasını, necə deyim, yaddaşından silə bilmir. Ona görə mənə çox böyük məsuliyyət idi Nisə xanımla bu rəqsi məşq etmək, həm də gözəl bir şans idi bu sənətimdə, işimdə. Nisə xanım Şəhriyar müəllimin xahişini çox açıq ürəklə qəbul elədi, sağ olsun. Və gimnaziyada biz məşqə başladıq. Nisə xanım rəqsi mənə göstərirdi. Hərəkətləri, incəlikləri, xırdalıqları izah eləyirdi. Mən isə çox həyəcanlıydım, qorxurdum ki, onu göstərdiyi kimi eləyə bilmərəm, onu razı sala bilmərəm. Eyni zamanda o qədər qəşəng ifa eləyirdi ki, mən ona baxanda yadımdan çıxırdı ki, mən öyrənirəm. Sanki bir tamaşaçı kimi baxırdım onun hərəkətləri necə qəşəng incəliklə ifa etməsinə. Çox sağ olsun Nisə xanım mənə çox kömək etdi və mən həmişə deyirəm ki, Nisə xanım şəxsən özündən mən bu rəqsi öyrənmişəm. Tam yəni xırdalıqları, incəlikləri, o anları, məqamları mənə izah elədi. Çox sağ olsun. Və Nisə xanımla tanışdığımız, şəxsi tanışdığımız belə başladı. 2-3 Xalq artisti Mahir Rəqqasə, istedadlı balerina Leyla Vəkilovanın sinfində dərs alan Nisə xanım klassik rəqsin incəliklərinə mükəmməl yiyələnir.
Lakin milli rəqslərimizin gözəlliyi, cəlb edici olması onu klassikadan ayıraraq milliliyə gətirir. Buna görə heç vaxt peşman olmadığını söyləyən Nisə xanım, klassik rəqsdən daha çox özünü milli rəqsdə dolğun şəkildə təqdim etdiyini vurğuluyor. Söhbət zamanı, kim bilir, bəlkə də içəri şəhərdə yaşamağımızın milli rəqs sənətini seçməyimdə böyük rolu vardı, deyir sənətkar. Hər bir rəqqasanın özünə görə yolu var. Baletmeister, bizim dahi baletmeisterimiz Əlbaba Abdullayev təzə rəqqasa gələndə onun hər tərəfli öyrənir və onun öz yolunu tapır. Nisə xanım da çox texniki cəhətdən hazır olduğuna görə, həm plastikası, həm onun bədən quruluşu və onun öz rəqslərini, əsas onun həm lirikada, həm duet rəqslərində, həm kütləvi rəqslərdə çox gözəl ifaçı olub və demək olar ki, tamaşaçılarımız tərəfindən çox rəqbətlə qarşılanıb. Nisə xanımın səhnədə olan mimikası mən bu günə qədər heç bir rəqqasədə görməmişəm. Çünki o hər hərəkətin özünə məxsus üz cizgiləri vardır. Və bu mimikaların qarşısında durmaq hər rəqqasa nəsib olmur. Bu da onun göstərişi xoreoqrafiya məktəbində onun böyük dahi müəllimləri olub. Biri Leyla Vəkilova, Xumar Zülfüqarova. Yəni, bu müəllimlər həqiqətən Nisə xanımın yetişməsində böyük əmək olub. Ondan sonra da əlbəttə ki, Mahnıvaz ansamblində Əlbəbə müəllim onunla çox işləyib. Yəni, rəqslər, mənimlə çox duetləri olub, tezə rəqslər qurub. Nisə xanım bundan da başqa, Nisə xanım gözəl pedaqoqdur. Mənə qismət oldu, biz əməkliyə ayrıldıqdan sonra Milli Konservatoriyanın nəzrində İncəsənət Uşaq Gimnaziyasında bir yerdə müəllimlik etdik. İnanın ki, valideynlərin çoxu çalışırdı ki, qızlar Nisə xanımın sinifinə düşsün. Çünki onun o qədər əl hərəkətləri var ki, hər rəqqasada bu yoxdur. Uşaqlıqdan mən Nisə xanım Rəhimovanı tanıyıram, sənətinə çox yaxından bələdəm və onu izləyirik həmişə və məhz belə sənətkarların ifaları ilə biz bu sənətə gəlmişik gənc ifaçılar, rəqqaslar olaraq. Ondan nəsə bir məsləhət alanda, nəsə bir şey haqqında müraciət eləyəndə o həmişə hazırdır ki, bizə kömək eləsin, nəyisə sualımız olanda cavablandırır həmişə, sağ olsun. Və Nisə xanım bir gün məni eşitdim ki, axtarır. Mən çox dedim, maraqlı gəldi mənə ki, Nisə xanım neynir məni. Nisə xanım dedi ki, belə bir rəqs məktəbi mən istəyirəm açım. Orada dünya xalq rəqsləri olsun, tədris olunsun ki, gənclər çoxdur, istəyənlər çoxdur rəqslə məşğul olmaq istəyənlər. Orada biz bu rəqs sənətini yaşaması üçün nəsə bir iş görək. Mən çox sevindim ki, Nisə xanım belə bir rəqs məktəbi açılmasında, yəni əsas rol oynayacaq. Və mən də orada hind rəqsini tədris etmək arzusunu bildirdi mənə. Bu mənə çox həm böyük məsuliyyət idi, yəni dedirəm, həm də çox böyük qürur verici idi ki, Nisə xanım orada elə bir yəni müəllimlər seçib ki, biz hal-hazırda bu reallaşıb çalışırıq burada Virtuoz Rəqs Məktəbində. Mən çox sevindim ki, çox seçici idi Nisə xanım müəllim heyətinin seçilməsində. Azərbaycan demək olar ən yaxşı rəqqasları və pedaqoqları, həm yaxşı rəqqas, həm yaxşı pedaqoq. Bunlar ikisi bir arada çox çətin olur bəzən. Həqiqətən çox yaxşı pedaqoqlar, rəqqaslar burada çalışırlar. Onlarla bir yerdə çalışmaq mənim üçün həm çox böyük məsuliyyət idi ki, öz üzərimdə işləyim, daha da təkmilləşdirim bir gənc ifaçı olaraq. Həm də çox sevindirici hal idi mənim üçün. Mən çox sevindim Nisə xanımın bu təklifinə, əlbəttə sevinə-sevinə hə dedim. Və indi burada biz çalışırıq Nisə xanımla, onun rəhbərliyi altında hind rəqslərini tədrisində mən iştirak edirəm. Burada hind rəqslərini öyrədirik arzu eləyənlərə və digər ifaçılar da burada milli rəqslər, dünya xalq rəqsləri, Latin Amerika rəqsləri tədris olunur. Nisə xanım Rəhimovanın uğurunun bir səbəbi də həyat yoldaşı Əvəz Qasımovun da rəqqas olması idi.
Hem hayatta hem de sahnede her zaman birlikte olan bu sənətkarlar bir-birini tamamlayırdı. 15 ilə yaxın peşəkar səhnədə tərəf müqabili olan cütlük, xalqın sevgisini də demək olar ki, birlikdə qazanmışdı. Talib bəzən çox amansız rəftar edir insanlarla. Əvəz Qasımovun yoxluğu həm sənətə, həm də həyata qarşı küskünlük yaradır Nisa xanımda. Lakin zaman sağalmaz yaraların məlhəmi də deyirlər. Nisa xanım Rəhimova tez bir zamanda özünü ələ almağı bacarır və yaradıcılıq fəaliyyətini davam etdirir. Əvəzlə biz ansambldə tanış olduq. Bir yerdə işləyirdik. Həm də bilirsiniz də, rəqqasa olanda qırağda kimlənsə həyat qurmaq biraz çətindir. Birinci məsələ o deyilir ki, rəqsi qoymaq qırağa, sənətdən çıxmaq. O da mənim üçün möhkümsüz bir şey idi. Ona görə nəsə bir yerdə işləyə-işləyə, səfərə bir yerdə çıxa-çıxa, bir-birimizdə nəsə göz düşüb də həyat qurmuşuq. Ondan sonra iki dənə evladımız olub. Qızımız Günay, oğlumuz Tural. Uşaqlar bu sənətlə gedməyiblər, özümüz istəmədik. Çünki bu sənətin əziyyəti görəndə istəmirsən ki, evlad da bu əziyyəti çəksin. Uşaqlar olandan sonra biraz çətin oldu ki, səfərə çıxıb getmək, onları qoymaq. Düzdür, anan ürəyi qalır onların yanında. Amma mən hardasa biraz belə rahat idim, çünki onlar mənim anamın yanında qalırdılar. Mən də bilirdim mənim anam necə onlara baxacaq. Vaxtı-vaxtında yedizdirəcək, vaxtı-vaxtı yatızdirəcək, vaxtı-vaxtı gəzdirəcək. Biraz belə rahat idim. Səhnəyə çıxanda bəli, dəyişiklik hiss olunur, çünki əvəz biraz əsəbi insan idi. Oynayanda da, ifa eləyəndə, səhnəyə çıxanda biraz belə narahat idi. Mən isə əksinə, çox sərbəst idim, sakit idim. Mən ona dayaq idim, yəni mən ona kömək eləyirdim. Həm elə nazirəmə ifa eləyəndə, kişi partiyasını mən ona göstərmişəm. Bir də həm işdə, həm evdə məşqiliyirdik, kömək eləyirdim ona. İnsanı yol gedəndə daha yaxşı tanımaq olur. İnanın ki, o bir dost kimi canını dostuna verər. Onun həyat yoldaşı da rəqqas olub, əvəz qasımıb, çox nəzakətli, çox mədəniyyəti sevən, gözəl bir rəqqas olub. Onlar bərabər çalışıblar və o işlə bərabər də hələ onun çoxlu tələbələri də var. O öz sahəsində həm klassikadan, həm milli rəqslərdən, həm məzəli rəqslərdən, həm belə texniki cəhətdən möhkəm olan rəqslərdən dərs deyir və onun ətrafında çox gözəl tələbələr yetişir. Mən 1989-cu ildə Dövlət Mahnı və Rəqs ansamblına professional səhnəyə gələndə mənim professional səhnədə repetitorum, məşqçim Nisa xanım olubdur. Mən çox xoşbaxt olmuşam ki, belə bir insanla başlamışam professional səhnədə işləməyə. Çünki bilirsiniz, məşqçi bu məktəbdə öyrəndiyim müəllimlər deyil. Bu tamam başqa bir şeydir. Hətta
Profesional səhnədə yaxşı məşqçi ilə işləmək bu hər insana nəsib olmur. Çünki məşqçi insana həm müəllimdir, həm gözəl rəqqasdır. Çünki məşqçi o qədər gözəl rəqs eləməlidir ki, o qədər düzgün bütün necə sizə deyim, rəqsin sirlərini bilməlidir ki, o gənc gələn artistlərə, hətta illərlə çalışan artistlərə rəqsi düzgün oynamağı, heç bir çərçivədən çıxmadan Azərbaycan rəqsinin şəxsən belə necə sizə deyim, qadınla məxsus olan tərzdə onu ifa eləyə bilsin. O məşqçi onu bilməsə, ömründə onu çatdıra bilməz. Məhz bu xüsusiyyət Nisa xanımda çox böyükdür. Mən öz necə sizə deyim, rəqs həyatımda Nisa xanımın rolunu çox görürəm. Çünki birinci addımlar profesional səhnədə hələ-mələm asan olmur. Çünki ətrafda profesional rəqqaslar səninlə çalışır. Sən 18 yaşında gəlmisən. Hər insanla dil tapmaq lazımdır. Bu repetitor da həm ana olur, həm bacı olur, həm müəllim olur. Bilirsiniz, o qədər o işində çox məsuliyyətli, çox belə tələbkar repetitor idi, məşqçi idi ki, o onun xasiyyətindən irəli gəlirdi, öz işinə qarşı olan münasibətindən irəli gəlirdi. Çünki insan nə tərdirsə xasiyyətdə, daxildə, həyatda, əlbəttə ki, işinə yansıdır. Nisa xanım Rəhimova bugün də rəqs edir. Ömrünün sonuna kimi də rəqs edəcəyəm deyir. Yeni ildə təqdim olunan verilişimizin bayram buraxılışında da həmkarı Azad Hüseynovla pavilyonu coşduran nazələməsi buna bir daha sübutdur. Əsasən, lirik rəqslərin mahir ifaçısı kimi tanınan Nisa xanım Rəhimova nazələmə rəqsi ilə dünyanın böyük səhnələrində çıxışlar edib, fəxri fərmanlar, diplomlar alıb. Nisa xanım olduqca səhnədə sevişdi. Mənim xoşbaxtlığım ondan ibarət olub ki, mən Nisa xanımla uzun müddət tərəf müqavilə olmuşam. Həm nazələmə, həm ceyran rəqsini. Düzdür, nazələməni mən başqaları ilə də ifa etmişəm. Amma Nisa xanımla yeganə duetik ki, nazələməni 3 dəfə təkrar biz, yəni, oynamışam. Nisa xanımla biz bir neçə qastrol səfərlərində olmuşuq. Nisa xanım qastrol səfərlərində də həmçinin demirdi ki, məsəl üçün, məşqdə öyrətmişəm, daha gəlib çıxmışıq, məsəl üçün, hansısa xarici dövlətə da bəsdir, məndən soruşdu, məsəl üçün, filan hərəkət necədir, filan hərəkət necə oynanılır, hansı rəqsdə mən hansı tərəfdən çıxıram, gənc olanda insan özünü itirir, hətta konsert vaxtı unudursan ki, sən hansı tərəfdən çıxırdın səhnəyə. Onlara qədər Nisa xanım hamının yerini əzbər bilirdi. Bilirsiniz, məşqçi, bilirsiniz, bilən, sənətdə bilən insan bilir ki, məşqçi nə deməkdir. Nisa xanımın gözəl xüsusiyyətlərindən biri də odur ki, o çox, bilirsiniz, necədir, belə sirli daxili varlığı var. Necə sirli? O, göründüyü kimi deyil. Məsəl üçün, o sərt görünürsə də, o daxildə belə sərt deyil. Çox yumuşaq xasiyyətli, qəlbi təmiz, düzgünlük sevən, hətta bilirsiniz, düzgünlüyə görə belə canını da fəda eləyər. Nisa xanımla uzun illər biz işlədik. Mən çox xoşbaxtım ki, mən Nisa xanımla başladım profesional səhnəyə və indi bu illərimdə, hansı ki, mən bitirmişəm profesional səhnəmi, neçə illərdir müəllim işləyirəm 96-cı ildən. Bu illərdə, bax, bizim 2012-ci ildən Nisa xanım məni dəvət etdi özünün açdığı rəqs klubuna. Mən sevindim ki, o mənə inanır ki, bu işi mənə həvalə eləyir. Mən Nisa xanımı 25 ilə qədərdir ki, tanıyıram və onu tanıdığım illərdən bugünə qədər necə ki görmüşəm, arzu edirəm ki, o həmişə bu cür olsun.
Onun sənət yoldaşları çox sevir. Tez-tez görüşürlər, sənətlə bağlı maraqlı söhbətləri, müzakirələri olur. Ötən günləri təəssüb hissi ilə xatırlayan bu sənətkarlar, yaşanan ömrün geri qayıtmayacağını düşünəndə, üzlərindəki gülüş ürəklərdəki həsrətə qarışır. Nisan xanım sənəti haqqında sənətkarlar danışdılar. Mən istədim onun pedagoji fəaliyyətindən danışım. Çünki 15 ilə yaxın onunla bir yerdə işləmişik. Nisan xanım çox gözəl pedagogdur. O bir məsələ var, deyirlər ki, yaxşı rəqqas və ya rəqqası ola bilərsə, ancaq müəllim olmaq ikisi bir yerdə çox çətindir. Ancaq Allah Taala bunu, bu ikisini də buna bəxş eləyib. Onun uşaqlarla, şagirdləri ilə, tələbələri ilə necə dərs keçdiyini valla gözlə görmək lazımdır, hər adama nəsib olmur. Çox gözəl müəllimlik qabiliyyəti var onda. Öz sənətin sirlərini uşaqlarını çox gözəl öyrədir. O həm gimnaziyada çalışıb, müəllim kimi də çox gözəl dil qabiliyyəti. Yəni, o müəllim tələbə yetişdirəndə həm onun ətraflı dərs deməlidir. Yəni ki, rəqqası olur ki, yaxşı rəqqası olur, dərs deyə bilmir. Uşağı başa sala bilmir, ya səbri çatmır, ya özələsi çatmır. Lakin Nisa xanım demək olar ki, öz bütün aləmini öz həyat yoldaşı ilə bərabər, Əvəz Qasımla bərabər Azərbaycan incəsənətinə həsr eləyib. Və gözəl müəllimdir, gözəl bir ustadır. Hər gözəl rəqqasa öz izini buraxıb gedir. Nisa xanım da bu uzun yolda, bu 20-25 ildə Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblində, bu gimnaziyada, bu tələbə yetişdirməkdə özünü göstərib və mənə hələ gəlir ki, onun bu yolu irəli gedəcək. Nisa xanımın çox gözəl bir xüsusiyyəti var. Nisa xanım çox həddən artıq ciddidir işində. Bəzən onun o aşırı ciddiliyi insan nəsə qorxudur. Bəzən məsələn çox məsuliyyətlə çox kəskin nəsə deyə bilər. İnsan başlayır ki, yəqin əhvalı yerində deyil, nəsə deyim. Amma həmin andan sonra elə bir mehriban, elə bir yəni söz deyir ki, baxırsınız ki, yox, bu yəni əsəbi deyil, sadəcə işə olan məsuliyyətindən doğur. O çox kəskin, ciddi nəsə deməyi. Yəni bu ikisi bir arada doğrudan o qədər gözəl harmoniyadadır ki, bu xanımda bu xüsusiyyətlər. Mən çox heyran qalıram onun bu xüsusiyyətinə. Çox ciddi işini aparır və çox mehribanca, çox səmimi, içdən də bizə kömək eləyir, həmişə bizə dəstəkdir, çox sağ olsun. Və mənim bir arzum var, istəyirəm bunu burada deyim sizə ki, bir çox ifaçılara Nisa xanım gözəl rəqslər qurub, milli rəqslər quruluş verir gözəl rəqslərə və mənim də bir arzum var ki, Nisa xanımın quruluş verdiyi bir rəqs mənim də repertuarımda olsun. İnşallah bu verilişdən sonra işte, Nisa xanım bu arzumdan xəbərdar olacaq və mən uyğun bir vaxtdan Nisa xanıma müraciət edəcəm ki, o mənim üçün gözəl bir rəqs qursun. Mənim repertuarımda Nisa xanımla yadigar olaraq qalsın. Onun qurduğu rəqsi ifa eləmək mənim üçün çox böyük şərəf olacaq. Nisa xanım bu gün də çalışır. Bu gün də rəqsin əsas o sirlərini uşaqlara öyrədir. Ömrü Allah verir. Mən Nisa xanıma can sağlığı arzulayıram. Və bu gözəl işində ona uğurlar arzulayıram. Milli paltarı əyninə giyinəndə düzdür özünü tamam başqa cür hiss eləyirsən. Sırf əzəri xanım kimi hiss eləyirsən. Həm də sənin yerişin, hərəkətlərin tamam başqa cür olur. O ki, həyatdəsən, gəzirsən, oturursan, durursan, danışırsan. Əlbəttə, adam tamam başqa cür olur. Amma ürəyində yenə də sən rəqqasın da. Həm səhnədə, həm həyatdə. Elə bu yaşda da mən hələ işləyirəm, çalışıram. Yaşayıram bu rəqslə, bu sənətlə. Mən bu sənət üçün doğulmuşam, deyən Nisa xanım Rəhimova,
bugün ömrünün 62. baharını yaşayır. Təcrübəli pedagog, peşəkar rəqqasə, əvəz olunmaz sənətkar, yaxşı dost. Bu gözəl sözləri artırmaq da olar. Lakin tərifə ehtiyacı olmayan insanlar üçün bu deyilənlər də çox azdır. Uğur sizinlə birgə addımlasın. Sənət sevginiz tükənməz, üzünüzdəki təbəssüm daim olsun.